Ayı, tülkü və aslan. Ayı və aslan maral yavrusu ovladılar və onun kimə çatacağına görə dalaşmağa başladılar. Uzun müddət dalaşdılar. O qədər savaşdılar ki, gücsüzlükdən yerə yıxılıb qaldılar. Bütün bu zaman ərzində tülkü onları izləyirdi və anladı ki, artıq onun hərəkət etmə zamanı gəlib. Bir göz qırpımında gəlib onların ovunu apardı. Aslan və ayı o qədər halsız idilər ki, heç qalxıb ona mane ola bilmədilər. Necə də sarsağıq. Onlar bir-birinə dedilər. Bu qədər güc sərf etdik. Ovumuzsa hansısa bir tülküyə qismət oldu. Bax, həmişə belə olur. Bəziləri işləyir, əziyyət çəkir. Onların əməyinin məhsulu isə daha cəld, daha bic olanlara çatır.